Bazarda qiymətlər necədir? Bazarda qiymətlər yoxsulluqdur, bahalıqdır, kasıflıqdır, nə deyim? Qazancınız aylıq tələbatınızı ödəyir? Qazancım var, balı. Bir gün 5 manat qazanırsa, sabah da etdirirəm. Valla, bax, balamız canlısı. Qiymətlər deyə bilərsiniz burada? Qiymətlər, ha, birdən bir gün olur, 50 qəpik sabah olur, 1 manat. Sabah olur. Manatla satırsınız yoxsa? 1 manat da, 1 lari. Biz gene de. Pomidorun, xiyarın qiyməti? Qiyməti, xiyarı, pomidorun, xiyarı, 1 manatdır. Xiyar da 80 qəpikdir. Bəs kartof? Çiyələk, soğan? Soğan da gene manat yarımdır. Çiyələm de alıp satan döyüləm. Bilmirəm, xəbərim yoxdur. Biz gene deyim o bak. Bəs dolanışınızı necə qazanırsınız? Heç nə, valla, heç nə. Deyirəm də nə, bugün 5 manat qazanıramsa da sabahla da zad olur, pahalıq olur, yoxsulluq olur. Qazanamıyorum. Allah qazanamıyorum, billah qazanamıyorum. Sağ olun, başın adamı, laf yaxşı. Sağ olun, canınız sağ olsun, şükür. Qiymətlərdən bizə danışa bilərsiniz? Qiymətlərdən başın adamı, pomidor biraz çoxalıb. 1.20-yə alırıq, 1 lari alırıq, obtavoy 1.20-yə də biz satırıq. Nə bilim, xiyarı bir alırıq, bir 20-yə satırıq, 20 qəpik, 10 qəpik üstə pul qoruq, çörək pulumuzdur, nə bilim, kartuşka biraz Azərbaycandan çox yəyib bizim buranın kartuşkaları qiymətlərini aşağı indirib başına dönüm. Mənim badımcandı, hələ Türkün badımcanı satırıq, bizimkilər bizim öz yerimiz çıxmıyır, hələ şükür Allaha dolanırıq, qiymətlər budur. Dolanışınıza bəs edir aylıq qazancınız? Yox, ölüm, çətin əziyyət çəkirik. Aylıq yox, elə bir bazara baxırıq, bundan da nə olsun. Əziyyət çəkirik başına dönüm, çox. Aylıq qazancınız nə qədər? Aylıq qazancımız yox, deyiləm, elə buraya baxırıq. Elə çörək pulumuz çıxır burdan. Çörək pulumuz çıxır burdan. Bu, kartof. Hər şey, hər şey bahalıqdır. Ona görə də cəmaat ala bilmir. Cəmaatda pulu yoxdur, iş yoxdur. İki cəmaat alverirsin. Çox çətindir dolanış. Birinci dəfədir soyulmuş, yuyulmuş kartoşka görürəm. Bakıda belə bir şey qarşıma çıxmayıb da. Amma olsa əvvəl ideyadır, dəsil tələbəm aldı. Aldın kilosunu, doğradın rahatlıqla. Soymağa əziyyət lazım deyil, yumağa əziyyət lazım deyil. Birbaşa qızart, əvvəl bir şeydir. Yəni, nəcə bizim biznesmenlərin ağına gəlmik bu ideya. Qəribə gəldi mənə. Aqsaqqal, bir iki söz danışın. İş yeri yoxdur ölüm. İş yerimiz buradır. İş yerimiz, aha, buduna xəstə adamdır, yatırıb yanımda sürüyürəm, işləyirəm, 5-10 manat pul çıxardırım içindən. Aha, bir gün endirim olur, bir gün gərgin olur. Vəziyyət bu yerdədir ölüm. Bir də mənim özümün problemim çoxdur. Pomidor satırsınız, sarımsaq satırsınız, soğan satırsınız, kartof. Bundan qiymətlərini ümumi olaraq deyə bilərsiniz? Hər gündə bir qiymət olurum. Kətçiyə nə deyə bilərik? İkinə neçəyə satırsan, neçəyə alırsan. Kətçi birdən gətirir 2 manata deyir, birdən də deyə gətirir 3 manata deyir. Mən də aldığımdan 20 qəpik, 30 qəpik əksinə satıram, dolanıram öyle. Aha, budur mənim müsahibəm. Dolanışınıza qan edirmi? Yox, eləmir. O boyda problemlərim var, bənklərim var, dolana bilmirəm. Bibi, bəs vətəndaşlar gəlib ala bilirlər. Alan da var, ölüm, ala bilməyən də var. Deyirəm, iş yox, idarə yox, nə ilə alsınlar? Elə parpu-purpu bazarla dolanırlar, fəhləliklə dolanırlar. Elə adam var, heç öyündə, mən işləməyəndə, mən öyümə bunu bir kilo alıb aparıb yedirə bilmirdim uşağıma. İndi burada çalışıram ki, uşağım yesin. Bizim vəziyyətimiz çox çətindir. Biz çox əziyyət çəkirik. Biz günlərin altında, başımızdan yağış yağır, əyəğimizin altından sel gedir. Günlərin altında yanırıq. Bizə kömək durun. Təzə qoyulan paşaq, bizə elə cəhamata kömək dursun. Vəziyyətimiz çox çətindir. Bənkilərə pul verəsiyik, verəmmirik. Ağlıya-ağlıya günlərin altında otururuq ki, 10 manat qazanaq aparaq bəngə verək. Vəziyyətimiz çox gərgindir. Sizdən biz köməklik istəyirik, canınız sağ olsun, bütün paşaqlar, hökumətin canı sağ olsun, elə cəhamata kömək versin. Sözümüz, söhbətimiz budur. Əkin yox, səpin yox, mal yox, tükən yox,
Vəziyyətimiz çox çətindir. Səs vermişik, canları sağ olsun, hamısı kömək dursun. Cəhamata. Yaşayışından danışırsan, yaşayışımız çox deyil. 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 Y